Salam, hər vaxtınız xeyir, hörmətli həmvətənlərim, azərbaycanlılar. Bugünkü mövzumuz ölkəmizdə baş verən çox faciəvi bir hadisədir. Əvvəla onu deyim ki, bu hadisəni başlamamışdan öncə sizi xəbərdar edim ki, bizim heykəl məhbusu qəhrəmanımız Bayram Məmmədovu məhkəmədən azad etmədilər. Çünki Azərbaycanın içində və Azərbaycandan kənarda demək olar ki, bütün dünya bu hadisəni öz nəzarəti altına almışdı. Buna baxmayaraq, Azərbaycan hakimiyyəti gücünü, muskulunu və antihumanistliyini nümayiş etdirərək biz düşündük ki, onu məhkəmədən, elə məhkəmə zalından aldığı travmalara görə, həkim müayinəsinə ehtiyacı olduğuna görə həbsdən azad edəcəklər, amma etmədilər. Biz aksiyalarımızı davam etdirəcəyik. Tək bayram üçün yox, bütün siyasi məhbuslar üçün bu işlər davam olunacaq. Dünyanın hər yerində biləcəklər ki, Azərbaycan hakimiyyəti nə qədər əcaib, əzazil, antihuman bir hakimiyyətdir. Elə bax, belə hadisələrə görə, belə antihuman bir hökumətimiz olduğuna görə də Azərbaycanda daha şiddətli, daha əcaib, daha antihuman hadisələr baş verir. Bilirsiniz ki, 2-3 gündür Azərbaycanda hamı ancaq və ancaq bundan danışırlar ki, bizim körpə qızımız, körpə deyək, onun 14 yaşı var, 8-ci sinif tələbəsidir. Bir fikirləşin ki, 8-ci sinif şagirdi özünü öldürür. Yəni, bunu məcbur edirlər özünü öldürməyə. Bu cəmiyyəti, Azərbaycan cəmiyyətini bu hala salan kimlərdir? Azərbaycan cəmiyyətini bu səviyyəyə endirən, antihuman bir duruma gətirib çıxardan kimlərdilər? Deyəcəm ki, rejimdir. Deyəcəm ki, bu Azərbaycan hakimiyyətidir. Deyəcəksiniz ki, elə nə olursa, həmişə yapışırsan Azərbaycan hakimiyyətindən. Biz kimdən yapışmalıyıq? Azərbaycanın vətəndaşları milyonlarla artıq Azərbaycanı tərk edirlər. Və bunlar utanmaz, utanmaz 10 milyonuncu vətəndaşın doğulmasını atəşfəşanlıqla qeyd edirlər Azərbaycanda. Prezident, dırnaqarası prezident, saxta prezident, saxta vitse prezidenti ilə, ölkənin ikinci şəxsi ilə xəstəxanaya gəlirlər. Həmin o qızcığazın, yeni doğulmuş qızımızın 4500 manat borcla doğulmuş qızımızın adını Mehriban qoyurlar. Şou göstərirlər, əllərini alırlar qucaqlarına və bir televiziya şousu göstərirlər ki, Azərbaycan əhalisi artır və 10 milyonuncu övladımız qız doğulub, onun adı da Mehriban Əliyevadır. Ona bir özəl, hələ necə deyərlər, premiya da verirlər, bir hədiyyə də bağışlayırlar atasına, anasına. Bununla şou qururlar. Amma bu bir tərəfdə bizim bayram oğlumuz işgəncələrə məruz qalır, həbs yatır. Nədir nədir? O, İlham Əliyevin atasının heykəlinin üstünə "Qul bayramınız mübarək, diktator" yazıb. Bax, budurmu sizin humanistliyiniz, İlham Əliyev? Yox, siz humanist deyilsiniz, siz monstersiniz. Və bu özbaşınalıqlardan yana, ölkədə tuğyan edən xaosdan yana bizim 8-ci sinif şagirdimiz, 162 saylı məktəbin şagirdi Elina Hacıyeva özünü 3-cü mərtəbədən atır. Bu 3-cü mərtəbədən atmağa vadar olunan hadisəni qoyaq bir tərəfə. Qız özünü atdıqdan sonra məktəb direktoru, məktəb müəlliməsi və həkimlər çalışırlar bu hadisəni ört-basdır edələr. Məktəb direktorunun otağında həmin qızcığazımız 2 saat uzanılı qalıb. Bunlar təcili yardıma xəbər etməyiblər, xəstəxanaya götürməyiblər bu qızı. Və qızın həmin o direktorun otağından, sonra xəstəxanadan videoları çəkilib, paylaşılıb və nə üçün, səbəb nədir? Biz bütün cinayətkarların, sizdən artıq dərəcədə xahiş edirəm, canlı yayımımızı paylaşın. Bütün cinayətkarların bu hadisəyə səbəb olmuş, bu hadisədə qızımızın ölümünə, Elina Hacıyevanın ölümünə səbəb olmuş, rol oynamış şəxslərin hamısının məsuliyyətə cəlb olunmasında, cəzalarına çatdırılmasında çalışmalıyıq ki, çatdırılsınlar.
Bu şəxslərin adlarını sizə indi oxuyacağım. 162 saylı məktəbin direktoru Sevinc Abbasova. Sevinc Abbasova birinci bu hadisənin cavabdehidir. Müəllimə Çimnaz Hacıyeva və həmin məktəbin müəlliməsi Çimnaz Hacıyeva, həmin məktəbin şagirdi Hüseyin Namazov. Bu şəxslər bu qızın birinci ölümünə səbəb olmuş şəxslərdilər. Semaşka Cəllədxanasının həkimləri. Qız Semaşka xəstəxanasına gətirildikdən sonra bu qıza yetərincə yardım olunmayıb. Yəni bunlar birinci araşdırmalıydılar bu qıza nə olub, başına hansı hadisə gəlib və buna baxmayaraq həyasızcasına gələn zənglərə bunlar cavab veriblər ki, qız normaldır, hər şey yolundadır, reanimasiyadan köçürdüblər palataya, video və səs yazıları yetərincə, şahidlər yetərincə informasiya artıq sosial şəbəkələrdə yayıblar və yayılacaq da. Semaşka Cəllədxanasında həkim Vaqif Nağıyev birinci, sonra cərrah İlqar İbrahimov, reanimatolog Fazil adında biri, sonra həkim Azər Maksudov, baş həkim Ədalət Dadaşov. Bunlar hamısı bu cinayətin Elina xanımın vəfatında, ölümündə birinci səbəb bunlardır. Çünki artıq Semaşka xəstəxanasına yerləşdirildikdən sonra qızımıza heç bir yardım edilməyib və həyatını xəstəxanada tapşırıb. Məsələ burasındadır ki, biz nə qədər laqeyd yanaşacağıqsa belə hadisələrə, laqeyd yanaşacağıqsa sizin övladlarınız da başına gələcək. Durmadan mən şəxsən deyirəm ki, hamının qapısı döyüləcək. Siz elə bilirsiniz ki, mən nə ağlı danışıram. Kosmosdan gətirdiyim hansısa hadisəni sizə danışıram. Sizin hamınızın qapınız döyüləcək. Bəlkə də bu ifadələrimin yeri deyil. Bir ay, iki ay, bir il, iki il bundan öncə Elina qızımızın valideynlərinə, qohum əqrəbasına desəydilər ki, ölkədə xaos baş verir, ölkədə özbaşınalıq tüğyan edir, ölkə rəhbərliyi Azərbaycanı xaosa sürüyür, Suriyə durumuna salacaq, Azərbaycanı bir ixtişaş gözləyir, Azərbaycan xalqını bunlar qırğına çəkirlər, deyərdilər ki, gedişinlə məşğul ol, laqeyd yanaşacaqdılar. Amma bugün Elina qızımızın, Hacıyevanın qapısı döyüldü, valideynlərinin düşünməsi lazımdır və bu hadisədən başqa vətəndaşlarımız, azərbaycanlılar dərs götürməsi lazımdır. Sizin hamınızın qapınız döyüləcək, sizin övladlarınız var, sizin övladlarınızın başına başqa bir hadisə gələcək, sizin başınıza başqa bir hadisə gələcək. Bunun hamısı ölkədəki xaosdan, ölkədəki özbaşınalıqdan, qanunsuzluqdan, ölkədə tüğyan edən diktaturanın özbaşınalığından, istədiklərini etməklərindən və o məktəb direktorunun bu həkimləri, bu müəlliməni vadar edən nə idi bunu bört bastır etsinlər? Onlar qorxurdular ki, onları işdən çıxardacaqlar. Bəlkə bu keçər, bu elə bir hadisədir ki, bir çəpədir, bunun üstünü örtmək lazımdır. Axırda nə oldu? Elina qızımız vəfat etdi, öldü, rəhmətə getdi və yenə bu insanlar cinayətə cəlb olunmalıdırlar. Bu insanlar cinayətə cəlb olunduqda nə olacaq? Bu insanlar o oğurladıqları, o valideynlərin cibinə girdikləri pulları, yığdıqları pulları verəcəklər prokuraturalara, məhkəmələrə, polislərə, polis rəislərinə, cinayətlərinin üstünü örtbastır etmək üçün həmin həkimlər pasiyentlərinin cibinə girdikləri, reanimasiya otağında ölümlə ayaqlaşdıqları və zamanda pul istədikləri o pulları yığıb yenə verəcəklər prokuraturaya, həmin o Zakir Qaralovun killerlərinə, Ramil Usubovun killerlərinə, Ramiz Mehdiyevin killerlərinə, Səhiyyə Nazirliyinin başında duranlara verəcəklər ki, canlarını qutarsınlar. Və bir nömrəli klinik tibbi mərkəzin baş həkim müavini Adil Salahov da bu cinayətə şərikdir. Və eyni zamanda Səhiyyə Nazirliyinin mətbuat xidmətinin rəhbəri Pərviz Əbubəkirov da bu cinayətlərə şərikdir. Çünki onlar hamısı məsuliyyət daşıyırlar Elina Hacıyevanın rəhmətə getməsində. Sizdən artıq dərəcədə xahiş edirəm, canlı yayımımızı paylaşın. Azərbaycan cəmiyyəti
belə hadisələrə susmamalıdır. İnanın mənə, Allaha and içirəm, tək Allaha and içirəm ki, hamınızın qapısı döyüləcək, İlham Əliyevin şəxsən qapısı döyüləcək. İlham Əliyevi biz humanistliyə və onun ətrafında olan cinayətkar qrupları cəzalandırdıqdan sonra özünün istefasını verməsinə çağırırıq. İlham Əliyev bütün bu özbaşınalıqların, haqsızlıqların başında durur. Öz xanımı vitse prezident dövlətimizin, hakimiyyətimizin, ölkəmizin ikinci məhsul şəxsi Mehriban Əliyeva ilə birlikdə. Çünki onlar birlikdə 10 milyonuncu vətəndaşımızın bayramını edirdilər, canfəşanlıq edirdilər, o uşağa Mehriban adı qoymuşdular. Bəs Elina'nın adı Mehriban deyilsə, indi bunun cinayətkarlarının, onun ölümündə cinayət işləmiş, suç işləmiş insanların cəzasına çatmasına sən bunun hamısını öz nəzarətinə götürəcəksənmi İlham Əliyev, Mehriban Əliyeva? Yox, əlbəttə. Çünki siz nəzarətə götürdüyünüz ölüm hadisələrinin heç biri sübuta yetirilmir. Bax, budur rüşvətxorluq, korrupsiya, özbaşınalıq nələrlə nəticələnir. Sizdən artıq dərəcədə xahiş edirəm, canlı yayımımızı paylaşın. İlham Əliyevin özü eşitsin, Mehriban Əliyevanın özü eşitsin. Belə hadisələrə ölkəmizdə baş verən, ölkəmizdə tüğyan edən özbaşınalıqlara, diktatura özbaşınalığına, vətəndaşlarımıza olan terrora laqeyd qanan susan vətəndaşlarımız, susan cəmiyyətimiz, bunu bilin ki, Allaha and olsun ki, sizin də qapılarınız döyüləcək. Sizin də qapılarınız döyüləcək. Nə qədər sussanız da, siz başınızı aşağı salıb bir qəpik pul qazanın, bir qarın çörək qazanın, güya ki, övladlarınızı saxlayırsınız. Elina'nın valideynləri də Elina üçün hər şey edirdilər. Amma cəmiyyətdə baş verən hadisələrə susqunluqla susub laqeyd yanaşan insanlar bilsinlər ki, hər kəsin qapısı döyüləcək və bu cəmiyyəti, biz, bu ölkəni, bu məmləkəti, bu vətəni, biz, vətəndaşlar, xalq olaraq, vicdanlı, şərəfli, ləyaqətli vətəndaş olaraq elə bir cəmiyyət qurmalıyıq ki, o cəmiyyətdə həm homoseksual, həm dindar, həm başqa milliyyətdən olanlar, həm başqa rəngdən olanlar hamısı xoşbəxt yaşaya bilsin. Bizim çalışacağımız bu olmalıdır. Nə qədər göz yumsanız, sussanız, laqeyd yanaşsanız, hər kəsin qapısı döyüləcək və bu diktaturanın, hər kəs bu diktaturanın qurbanına çevriləcək. Ya belə, ya belə, ya zəlzələdən, ya vəlvələdən. Suallarınız varsa xahiş edirəm, sual verə bilərsiniz. Mən çatdıracağım buydu, adlar sayıldı. İndi Azərbaycanda varsa dırnaq arası hüquq mühafizə orqanları bu işlərlə məşğul olsun. Əlbəttə, alacaqlar, ciblərini dolduracaqlar, yenə də özbaşınalıq baş alıb gedəcək və yazıq xalqımız da susacaq, laqeyd yanaşacaq hər şeyə. Başdan ayağa kimi rüşvət. Bəli, bəli. Aydın Abbasov. Bəli, ölkəmiz rüşvət içindədir, xaos içindədir. Mən sizinlə razıyam. Böyük İskəndər. Bəli, Azərbaycanda cinsindən, seksual orientasiyasından, dilindən, dinindən asılı olmayaraq, milliyyətindən asılı olmayaraq, rəngindən asılı olmayaraq elə bir cəmiyyət qurmalıyıq ki, o cəmiyyətdə hər kəs xoşbəxt olsun. Mənim üçün rüşvətxor, bu hakimiyyətdə olan azərbaycanlıların qanını içən, azərbaycanlılara qarşı terror işlədən, ciblərini azərbaycanlı vətəndaşlarının hesabına dolduran rüşvətxorlar homoseksuallardan daha iyrəncdilər. Homoseksualdan heç bir zərər gəlməz Azərbaycan cəmiyyətinə. Onlar nə xəstədilər, onlar nə pis insanlardılar. Homoseksual insanlar cəmiyyət üçün daha yararlı ola bilərlər. Nəinki bu xəyanətkar, xain cinayətkarlar. Bunu eşidin. Heydərizm Azərbaycanın ən qan içən düşmənidir. Buyurun, suallarınız varsa verin. Demokratiya, bəli. İlham Ağayev. Suallarınız yoxdursa,
Bəli, tam razıyam Manaf bəy. Birbaşa quldur rejim günahkardır. Çünki öz başınalığı o direktor, o direktoru Sevinç Abbasovanı, o monstarı yaradan Azərbaycan hakimiyyətidir. Çünki Sevinç Abbasova seçkilərdə saxtakarlığa məcburən sürüklənir və başqa o Çimnaz Hacıyeva və bu həkimlər hamısı Azərbaycan hakimiyyəti tərəfindən saxtakarlığa, haqsızlığa, rüşvət almağa sürüklənirlər, məcbur olurlar. Ona görə də məcbur etmək hamını mümkün deyil. Amma ayağı sürüşkəndilər bunlar. Bunların ayağı sürüşkəndir haqsızlığa qarşı, pul alıb ciblərinə doldurmağa qarşı. Bu cinayətin üstünü örtmək üçün Sevinç Abbasova bu hakimiyyətin qəzəbindən qorxub. Bilirsiniz niyə? Çünki araşdırma ədalətli olmayacaq, istintaq ədalətli olmayacaq və konstitusiyamızda, qanunvericiliyimizdə olan qanuna uyğun cəzanı almayacaq o Sevinç Abbasova. Ondan minlərlə dollar istəyəcəklər, pul istəyəcəklər, evini əlindən alacaqlar, soyacaqlar. Həmin o Zakir Qaralovun prokurorları, Ramil Yasubovun müstəntiqləri, nə bilim, fırıldaq-fırıldaq polis rəisləri İlham Əliyevin özünə dolya çatdırırlar. Mehriban Əliyeva Heydər Fondu adı altında Azərbaycanı süng edirlər. Bax, budur əsas məsələ. Yenə gəlirik ki, bu hadisələrin, bu özbaşınalıqların hamısını yaradan suskun cəmiyyətimiz, laqeyd cəmiyyətimiz, qorxaq xalqımız, qorxaq vətəndaşlarımız və əzazil Əliyevlər və Paşayevlər mafiyası və onların ətraflarında toplanan cəllatlar, ciblərini dolduran, Azərbaycanı talan edən, Azərbaycan xalqını terror edən Ramil Yusubov, Ramiz Mehdiyev, Zakir Qaralov, Mədəd Quliyev və bunlar. Bax, budur əsas məsələ. Sizdən artıq dərəcədə xahiş edirəm, bu kimi hadisə ölkəmizin taleyinə laqeyd yanaşmayın. Gənclər, siz sustukça başınıza Elina Hacıyevənin gəldiyi hadisə gələ biləcək. Gələcək, inanın mənə. Sizi küçədə gördünüz ki, o keçmiş qaçqın komun sədri Əli Həsənovun nəvəsi xışladı, ayağının altında qalan vageninin altına attı vətəndaşları, heç bir cəza da çəkmədi. Həbsxanaya girməyi ilə çıxmağı bir olmadı. Bax, bunları sizə biz durmadan başa salırıq, anladırıq, heç anlamırsınız. O demək deyil ki, hamı Elina kimi özün atacaq, sən də deyəsən ki, ya mən özümü atmaram. Səni o zəlzələdən, vəlvələdən başqa cür yaxalayacaq bu rejimin çaynaqları. Bax, budur məsələ. Mafiyozlar cəmaatı pis günə qoyublar, bəli. Azərbaycan vətəndaşları bəli, bax, biz bayramın tutulmasına laqeyd qalırıq. Məhkəmə döyülür türmədə, əzilir türmədə. Çünki bayram özünü atdı ortalığa, qiyas və bayram atdı ortalığa. Azərbaycanı diktaturadan xilas etmək üçün o kultun üstünü yazdılar. O kultu qırmaq istədilər. Amma siz bugün bayramı işgəncələrə məruz qaldığını bilirsiniz. Bayramın yenidən həbs olunduğunu bilirsiniz. Məhkəmə qarşısına 30 nəfər, 20 nəfər gəlir. Bax, budur laqeyd yanaşmaq. Bax, budur. Hələ çox ağıllı özün sayan dırnaqarası imbesillər də deyirlər ki, ağlı vardı etməyəydi. Sənin də övladını başqa cür yaxalayacaq bu rejim, inanın mənə. Sənin də atanı, ananı başqa cür yaxalayacaq bu rejim, inanın mənə. Qarnın ac qalacaq, nə bilim, işsiz qalacaqsan, övladın narkoman olacaq, övladın, nə bilim, alkoqolik olacaq, övladın nəyəsə düçar olacaq. Amma onu bil ki, sənin xilasın öz əlindədir. Nə qədər ki, sən laqeyd yanaşacaqsan ölkəmizdə baş verən hadisələrə, inanın ki, sizi xilas edən olmayacaq. Özümüz özümüzü xilas etməliyik. Bəlkə düşünürsünüz ki, Avropa Birliyinin parlamentariləri 100 nəfər, 200 nəfər yığışıb gəlib Azərbaycanda inqilab edəcəklər. Ya gətirib hər bir Azərbaycanlının cibinə 500 manat, 1000 manat ayda pul qoyacaqlar. Xeyr ola,
Avropalıların da qarnı var. Avropalılar da yaxşı yaşamaq istəyirlər. Və bunu necə edirlər? Bizim Azərbaycanın satqını İlham Əliyev, Mehriban Əliyevaları hakimiyyətdə qalsınlar deyə Avropalıların ciblərini doldururlar. Deyəcəksiniz ki, Avropalılar niyə qəbul edirlər? Avropalılar niyə qəbul etməməlidirlər? Sən özün Azərbaycan vətəndaşı, 10 milyonuncu vətəndaşı biz qeyd elədik. Atəşfaşanlıqla 10 milyon əhalisi olan Azərbaycanlılar susurlarsa, buna laqeyd yanaşırlarsa, Avropalı gəlib sənin qarnını mı doyuracaq? Deyəcək ki, ağzını aç, bu kaşanı qoyum ağzına mı? Xeyr, belə şeylər naivlikdir. Buna inanmaq naivlikdir. Avropalılar bizə heç bir kömək etməyəcək. Biz özümüz özümüzə kömək etməsək, nə qədər ki Elina Hacıyevanın ölümünə laqeyd yanaşacaq bu cəmiyyət, nə qədər ki Bayram Məmmədovun həbsxanada çürüməsinə, həbsxanada işgəncəyə məruz qalmasına laqeyd yanaşacaq bu cəmiyyət, bu xalq. Bu hadisələr baş verəcək və Avropada İlham Əliyevdən istədiyi pulu, malı, nefti, qazı alıb firavan yaşayacaq. Avropa rəhbərləri pulları ciblərinə doldurmurlar, xalqlarına verirlər. Amma İlham Əliyev, Mehriban Əliyevə bizim malımızı, dövlətimizi oğurlayıb, talan edib Avropalılara yedizdirirlər ki, gəlib Avropalılar Azərbaycanda İlham Əliyev hakimiyyətini devirməsinlər. Çünki onlar Azərbaycan vətəndaşlarını heç nə sayırlar. Bu İlham Əliyev, Mehriban Əliyevə, Azərbaycan vətəndaşlarına, Azərbaycan xalqına sıfır dəyər verirlər. Ona görə də Azərbaycanın varını, dövlətini qorxmadan, çəkinmədən xarici ölkələrə daşıyırlar və onları ömürlərini, hakimiyyətlərinin ömürlərini uzadırlar. Bax, budur əsas məsələ. Sizdən artıq dərəcədə xahiş edirəm, canlı yayımımızı paylaşın ki, insanlar eşitsinlər, söhbət nədən gedir. Sonra deməsinlər ki, heç kim bizə heç nə demədi. Deyirəm, hamınızın qapısı döyüləcək. Elinanın qapısı necə döyüldü, sizinki başqa cür döyüləcək. İnanın mənə, inanın mənə, bizim körpə balamız özünü pəncərədən, məktəbin pəncərəsindən atıb öldürməyə məcbur olunur və onun ölümünə səbəbkarların adlarını saydım. Bir də sayıram, direktor Sevinc Abbasova, müəllim Çimnaz Hacıyeva, şagird Hüseyin Namazov, Semaşka xəstəxanasının, cəllatxanasının həkimləri, Vaqif Nağiyev, cərrah İlqar İbrahimov, reanimatolog Fazil, həkim Azər Maksudov, baş həkim Ədalət Dadaşov, bir nömrəli klinik tibbi mərkəzin baş həkim mavini Adil Salahov, Səhiyyə Nazirliyinin mətbuat xidmətinin rəhbəri Pərviz Əbibəkirov. Bax, bu insanlar cəzalarına çatmalıdır ki, bir daha belə hadisələr təkrar olunmasın. Yenə olunacaq. Bir daha belə təkrar olunacaq o vaxta qədər ki, İlham Əliyev, Mehriban Əliyeva diktatorları cəzalarına çatmayacaq. Onların ətraflarında olan o quldurlar, killerlər cəzalarına çatmayacaq. Diktatura devrilməyincə Azərbaycan xaos içində olacaq. Bunu unutmayın. Mən də başa düşə bilmirəm. Bayram, mən də başa düşə bilmirəm. Bu millət nəyi gözləyir? Bəli, rədd olsun Xoxan Xudayar Zəhrimarov, rədd olsun İlham Əliyev və onun ətrafındakı satqınlar. Mən sizdən artıq dərəcədə xahiş edirəm, canlı yayımımızı paylaşın. Bir qaqaş yazıb ki, sənə hardan məlumatlar verilir? Mənə məlumatlar hər yerdən verilir, hər yerdə yazılır bu, qardaşım. Neybət Ələskərov, mənə məlumatlar hər yerdən gəlir. Niyə gəlməsin ki? Sən elə bilirsən ki, elə bütün Azərbaycanı durdurublar, 10 milyon əhalinin 10 milyonu da susub, heç kim heç kimə məlumat verməyə də qorxur. Yox, hələ ki Azərbaycanın qeyrətli, ləyaqətli vətənsevər, xalqsevər, demokratik insanları çoxdur. Nə qədər sustursalar da, bayramları tutsalar da, Elmar Hüseynov kimilərini, Mehman Gələndarovu, Rasim Əliyevi öldürdükləri kimi qorxudub insanları qorxuda bilmirlər. Heç kimi sustura bilməzlər bunlar. Biz çalışacağıq ki
laqeyd yanaşmayaq, vətənimizi bunlardan xilas edək. Yox, fəryad, bir o qədər də deyil qadan alım. Azərbaycanın hamısı elə deyil, pis deyil. Azərbaycanın dəyərli insanları var. Azərbaycanın qeyrətli, doğrudan da şərəfli insanları var. Bugün siz fikir verin ki, Elina Hacıyeva qızımızın ədalətli cinayətkarların cəzasına çatması üçün Azərbaycan susmur. Əksəriyyət susur, amma ortada görün nə qədər insan var. Ha. Şəhriyar Mamedov. Dostlar, bu Şəhriyar Mamedovun cavabını verin, xahiş edirəm. Ha. Bu özü saxta profildir, İlham Əliyevim ya nə bilim kiminsə satqınıdır. Amma söyüş söyməyin, çox artıq dərəcədə xahiş edirəm. Söyüş söyməyin. Süleyman, valla bu pafas, Türk oğluyam, ulu Türk'ün soyundanam, ölkəmiz xaos içindədir, ölkəmiz rəzillik içindədir. Almanya kamplarında bilirsən nə qədər Türk oğulları, Türk qızları Alman hökumətindən bir qarın çörək dilənir. Ya Rusiya bazarlarında pomidor xiyar satan Türk oğulları, Türk qızları, öz məmləkətində xoşbəxt ola bilməyən İlham Əliyev kimi debildən, imbesildən qorxub qaçıb dünyaya səpələnən azərbaycanlılar bilirsən nə qədərdir özlərinə Türk oğlu, Türk deyənlər. Yeri yoxdur valla. Nə fərqi var? Azərbaycanlıyıq. Gəlin Azərbaycanımızı elə Türk oğlu Türk kimi, Talış oğlu Talış kimi, Ləzgi oğlu Ləzgi kimi, Avar oğlu Avar kimi, Azərbaycanlı oğlu Azərbaycanlı kimi düzək qoşaq elə bir ölkə yaradaq ki, ora gələnlər desinlər ki, biz Azərbaycana gəldik. Yoxsa hava atmaqla deyil, qadan alım. Ha, Azərbaycanda Türk oğlu Türkdən başqa Talış da yaşayır, Ləzgi də yaşayır, Udin də yaşayır, Tat da yaşayır, Tatar da yaşayır, Rus da yaşayır. Nə olub ki, Azərbaycanda hamımız biz çalışıb bu məmləkəti ən azından bizim qonşularımızda olan kimi demokratik addımları atmağa, elə bir ki, körpə övladı yenidən addım atmağa biz təkan verib qura bilsək, biz böyük bir iş görmüş olarıq. Bununla da heç fəxr eləmək lazım deyil ki, Türk oğlu Türksən ya nə bilim kimsən. Nə olub ki, Talışa nə olub ki, Ləzgiyə nə olub ki, Tata nə olub ki? Nə var ki burada Türk oğlu Türk deməklə yani? Və o demək deyil ki, mən özüm də Cəbrayıl rayonunun Horovlu kəndindənəm, mən də Türk oğlu Türkəm. Nə olsun, hə? Türk oğlu Türkəm deməklə nə çıxandı? Ha. Temaya uyğun suallarınızı verin. Məsəl üçün, prezidentə, bütün insanlar Azərbaycanın dırnaq arası prezidentinə müraciət etməlidirlər. Elina'nın ölümünə səbəb olmuş cinayətkarlar cəzalarına çatsınlar. Pul alınıb buraxmasınlar. Bax, Bayram Məmmədovu bir dənə intervüsünə görə şərliyərək, şərəfsizcəsinə attınız içəri. Hamısını tutun, basın içəri. Bəli, bugün gecə gedin, hamısını basın içəri. Görək ki, onlar hamısı oturublar içəridə. Yoxsa gəlib pulları alıb, Zakir Qaralova dolya çatacaq, Zakir Qaralov da dolyanı çatdıracaq İlham Əliyevə, Mehriban Əliyevə məsələ bağlanıb gedəcək. Hə? Bax, bunu biz tələb etməliyik Azərbaycan hakimiyyətindən. Onsuz da bizim başqa çıxış yolumuz yoxdur ki, ölkədə dırnaq arası bir kişi var, İlham Əliyev, dırnaq arası, hər şeyi öz nəzarətinə götürür. Mehriban Əliyevaya və İlham Əliyevə küçədən keçən bir uşaq yerə tüpürəndə də deyirlər ki, İlham Əliyevə deyəcəm. Uşaq vaxtı bizə deyirdilər ki, div gəlib səni aparacaq. İndi İlham Əliyev olub bir yekə xoxan, Xudayar Zəhrimarov, hamını alıb kontrola, hamını alıb kontrola, kim nə, qonşu-qonşunun töyğünü uğurluyor, deyir ki, İlham Əliyevə deyəcəm. İndi belə bir gülünç vəziyyət yaradıb İlham Əliyev ölkəmizin içində. Bəli, hamımız azərbaycanlıyıq, əlbəttə. Elina'nın haqqını qorumaq, onun cinayətkarlarının cinayət törətdikləri ədalətli məhkəmə qarşısına çıxması üçün nə Talış olmaq lazımdır bunu tələm etməyə, nə Türk olmaq lazımdır, nə Ləzgi olmaq lazımdır, nə Tat,
nə udin, nə avar. Azərbaycan insan olmağın yetər, insan olmağın yetər, Azərbaycanın taleyinə laqeyd qalmamağın yetər, Azərbaycan vətəndaşlarının ədalətli bir ölkədə yaşamasını istəməyinin haqqın yetər ki, bunu tələb edəsən. Bəli, suallarınız varsa Bəli, doluyam, mən həmişə doluyam, Adil. Mən vətənimin dərdini çəkirəm. Vətənimdə olan hər bir hadisə mənə toxunur, məni doldurur. Ya fikir verin ki, Azərbaycanlılar durmadan siyasi mühacir adı ilə, siyasi mühacirəm deyə minlərlə, on minlərlə, yüz minlərlə Avropa ölkələrinə dağılırlar. Deyirlər ki, İlham Əliyevdən qaçdım. Gəlirlər burada heç bir fəaliyyət göstərmirlər. Ancaq qarınlarını doldururlar. İndi məsəl üçün eşitmişəm ki, dünənləri 700 nəfər deport eləyiblər, yəni 60 nəfər deport eləyiblər. Sonra biri deyir ki, 40 min nəfər deport edəcəklər. Yəni gedib Azərbaycanda da bir iş görməyəcəyik. Avropada da bir iş görmürük. Vətənimizin yəni taleyinə bu qədər laqeyd yanaşmaq olarmı? Əlbəttə doluyam, Adil qardaşım. Allah lənət eləsin, bəli, səbəbkarlara. Səbəbkar da ki, bilirik kimdir. Bəli, Türkiyədə də Heybətov Tahir. Türkiyədə də Erdoğan diktatordur. Bunun mən Türkiyə dərdində qalmalıyam. Mən 10 milyon əhalisi var, onun 4 milyonu ölkəni tərk edib qatmış, 5-6 milyon əhali qalıb. Həkimə İrana gedirlər. Mən bunun dərdini çəkməliyəm. Mənim o boyda 80 milyon əhalisi olan Türkiyənin dərdini mi çəkəcəm mən? Mənə lazımdır mı o? Bir 5-6 milyon əhalisi olan ölkədə qalıb qalmayıb, onun dərdini çəkək. Bir İlham Əliyev kimi Xoxanın dərdi, ölkəmizi ondan xilas edək. Sonra keçək, Rusiyada diktatura var, Qazaxıstanda diktatura var, nə bilim, Belarusiyada diktatura var, Şimali Koreyada diktatura var. Mənə onlar lazımdır. Gəlin hələ bir atalar deyib ki, birinci evinin içi, sonra çölü. Biz öz ölkəmizdə bugün 14 yaşında körpə qızımız pəncərədən, məktəbin pəncərəsindən özün atır, öldürür və bir əf fərmanı ilə azad olunmuş oğlumuz Bayram Məmmədov işkəncələrə məruz qalaraq 30 sutka şərlənərək tutulur və bütün dünya zarıyır ki, bu adama işkəncə verirlər, bunu azad edin, bugün məhkəməsi olur. Məhkəmədən azad etmirlər və Azərbaycan cəmiyyəti, Azərbaycan xalqı buna susur. Buna susur və bunların hamısına mən susmayacağım. Mən mübarizəmi aparıram bu haqsızlıqlara qarşı, əziz qardaşım. Hasanov Amil. Azərbaycan xalqını biganəlikdən qutarmaq üçün Azərbaycan xalqının hər bir vətəndaşının içində vicdanı oyanmalıdır. Hər kəs özündən başlamalıdır. Biz heç kimi məcbur edə bilmərik. Bayramı heç kim məcbur etməmişdi. Qiyası heç kim məcbur etməmişdi. Getsinlər heykəli yazsınlar. Onların içlərində olan o anti-rejim tüğyan edirdi. Və onlar onu etdilər. Və bugün də etdiklərindən imtina etmirlər, çəkinmirlər. Fikir verin, hər bir vətəndaşımız Azərbaycan vətəndaşı, vətəndaş deyiləm, mən heç Azərbaycan vətəndaşı heç vaxt olmamışam, bunu bilirsiniz. Mən 30 ildir Azərbaycanı tərk etmişəm, 30 ildən də çoxdur, 35 ildir, kiçik yaşlarımdan. Mən Azərbaycanda yaşamamışam paçdi. Amma mənim canım Azərbaycanla doğulur, vicdanı olmalıdır hər bir şəxsin ölkəmizdə baş verən hadisələrə, tüğyan edən özbaşınalıqlara susmalıdır. Yəni Avropaya gəlib Avropada belə bu rejimə qarşı mücadilə, mübarizə apara bilməyən insanlar, aparmaq istəməyən, qorxan insanlar sonra geri göndərilirlər. İlham Əliyev də deyir, gəl, gəl. İndi mən oğul deyirəm ki, bu geri dönənlər üsyana qalxa Azərbaycanda ki, biz Almaniyada, kamplarda
Qaçqın kamplarında Azərbaycanın vətəndaşı olaraq yaşadığımız Azərbaycandan daha gözəl həyat yaşayırdıq. Bax belə, bunu burada gördüyünüzü gedin orada dürtün İlham Əliyevin və onun ətrafındakı quldurların gözünə. Bəli, bir gün kişi kimi yaşamaq hər şeydən üstündür. Bəli, çox sağ ol, təşəkkür edirəm. Ha. Neymət qardaşımız, nə yazdım bilmirəm. Yox, razı deyiləm. Razı deyiləm, Vidadi Akif oğlu Bağırov. Ha? Razı deyiləm, boğazımı mən yırtacam, ölümünə gedəcəm, inanın. Mən durmayacam. Yəni, mən durmayacam. Tək kompüter arxasında, nə bilim, klaviatur arxasında yox, mən küçələrdən çəkilməyəcəm. İlham Əliyev, Mehriban Əliyeva və bütün bunların sülalələrini dünyada biabır edəcəm. Və Azərbaycan xalqını o qədər bunu göstərəcəm ki, İlham Əliyev, Mehriban Əliyev elə bir adi şəxslərə çevrilsinlər ki, Azərbaycanda. Küçədə onları görənlər başını şapalaq vurmağa hazır olsunlar. Bax, bunu edəcəm mən. Sizə söz vermişəm, Azərbaycan xalqına söz vermişəm və sözümün üstündə duracam. Kim üçün vuruşuram? Ana vətənim Azərbaycan üçün vuruşuram. Qadan alım, Kənan. Azərbaycan xalqı üçün vuruşuram. Azərbaycanın dəyərli övladları üçün vuruşuram. Qarabağ üçün vuruşuram. Çünki biz bilirik ki, dəstək olanlar sağ olsunlar. Çünki biz bilirik ki, Heydər Əliyev sülaləsi və Paşayevlər hakimiyyəti əldə saxladıqca Qarabağ bizim olmayacaq. Bunu yani bilin. Bu dəqiq söhbətdir. Biz birinci Qarabağın yolu Azərbaycanın Bakı şəhərindən keçir. Bakını biz bu quldurlardan azad etməliyik ki, biz Qarabağımıza nail olaq. Bəli, bunu hər kəs bilməlidir. Bəli, hər kəs bilməlidir bunu. Yaxşı, bəs millət niyə qalxmır? Millət qalxmır da, mən neyiniyim indi? Millət qalxmır, yaqin nəyisə fikirləşir də. Hər kəs özündən başlamalı da, qalxsın da millət. Millət qorxusundan qalxmır, amma nə qorxacaqlar? Artıq, yəni, hər şey sübut olunub ki, qorxu yoxdur da, atay, artıq. Hə, Zabit Həsənov, təxribatla məşğul olma. Xalqın yolu mitinglərdən keçir. Xalqın yolu mitinglərdən də keçir, mübarizədən də keçir, sözdən də keçir. Xalqın yolu bütlər aşacaq, Heydər Əliyevin o heykəlləri kəlləmayallah gedəcək. Bax, bunu bacarıb eləmək lazımdır. Bax, onda olacaq. Hə. Zabit Həsənov, təxribatla məşğulsan. Ciddiyə alan yoxdur səni. İnan mənə. Ciddi söhbətlər gedirsə, o yazdıqların hamısı səni əgər doğrudan da nəyi yazırsansa, onun əksinə işləyir. Bugün söhbətimiz tamam başqadır. Çox sağ ol. Tural, təşəkkür edirəm. Freedom all, bəli, bütün siyasi məhbusları azad et. Azadlıq, bayrama da azadlıq. Gəldilər, gördünüz mü? Qiyası da aparmağa gəlmişdilər, qiyası şərləməyə gəlmişdilər. Gördünüz mü? Media gəldi, hər şey toplandı, qiyası apara bilmədilər. Amma bilin, bu mənfur rejimdir yenə hər şeyin başında. Öz başınalıqları, bax, bayramın hadisəsi bir daha sübut edir ki, Azərbaycanda diktatura var, Azərbaycanda quldur dəstələri, Azərbaycanı ələ keçiriblər, istədiklərini edirlər və himayədarlığı da İlham Əliyev edir. Əksi təqdirdə, bax, İlham Əliyevə keçən həmrəylik saatında bazar günü demişəm, İlham Əliyev nə isə etmək istəyirsə, nə isə etmək fikrindədirsə, plusa doğru. Azərbaycan xalqına arxalansın, Azərbaycan xalqının qarşısına çıxsın, desin ki, bax, İlham Əliyev Heydəroviç olaraq o istəyir ki, ölkədə nə isə plusa doğru dəyişikliklər etsin. Və bu yenə də İlham Əliyevin özünə lazımdır. Çünki xalq durmadan qəzəblənir. Siz fikir verirsiniz, rayonlarda artıq üsyanlar başlayır. İlham Əliyevi bu xalq ayaqları altına günahkar olaraq, cinayətkar olaraq almasın deyə bu xalq sizin kimi İlham Əliyev fürsətçil deyil, qisasçil deyil. Sən çıx denən ki, sən nə isə etmək istəyirsən, doğru islahatlar etmək istəyirsən və bundan da sonra yumuşaq istifa verib
istifa verib çəkilmək istəyirsən, cəzana çatacaqsan. Yəni öldürülməyəsən, nə bilim, ayaqlar altına alınmayasan, denən ki, sənə mane olan Ramiz Mehdiyevdir, Ramil Üsubovdur, Zakir Qaralovdur və kimlərdir? Mən bilirəm ki, dəqiq bilirəm ki, Mədəd Quliyev sənin tərəfindədir və Mehriban Əliyevanın tərəfindədir. Mədəd Quliyev. Onu özünüz təyin etmişsiniz. Çünki Eldar Mahmudovdan oyunundan sonra siz artıq öz adamınızı qoydunuz DT xanım başına və MTN-in adını belə dəyişdiniz. Torbaları keçirsin Ramiz Mehdiyevin, Ramil Üsubovun, onun ətrafındakı Zakir Qaralovun və başqa-başqa adios şəxslərin bu hakimiyyətin içində olanların bir gecədə hamısını tutsun. Mən əminəm ki, Mədəd Quliyevin buna imkanı da var, gücü də var və sən onu əmri versən, onu eləyəcək. Bir gecədə tutsun, sən də çıxıb deyirsən ki, xalqım, bax bunlardır, bu şəxsləridir məni imkan verməyən dəyişikliklər edəm. Sən etiraf etməlisən, üzr istəməlisən Azərbaycan xalqının qarşında işlətdiyin cinayətlərə görə, oğurladığın pullara görə, onların o pulların qaytarılmasını söz verməlisən bu xalqa. Ki, xalq səni linç eləməsin. Xalq sənin dərini soymasın. Nəsimi ilidir bu il. Ona görə də sən çalışmalısan ki, bax bu yolla xalqa arxalanaraq çıxıb məruzə edərək xanımını da yanına al, vitse prezident təyin etmişsən. Danış xalqa, etiraf et, günahlarınızı yuyun və xalq da sizə güvənsin. Amma bu o demək deyil ki, siz əbədi hakimiyyətdə qalasınız ya krallıq elan edə. Yox, yox. Siz yenə gedəcəksiniz. Sadəcə Azərbaycan xalqını cinayət işləməyə, Azərbaycan xalqının, Azərbaycanın üstünə ləkə gətirməməyə və sizin həyatda özünüzün, ailənizin, yaxınlarınızın həyatda sağ qalmasını təmin edəsiniz. Bax, budur çıxış yolu. Bunu mən neçə dəfə deyəcəm. İlham Əliyev bunları etməyəcəksə, demək ölkədə baş verən hadisələrin hamısına İlham Əliyev şəxsən özü cavab deyir. Bax, budur məsələ. Bəli, Elman, çox sağ ol. Mən də istəyirəm ki, əsas bu rejim getməlidir. Əlbəttə bu rejim getməlidir. Mən deyirəm ki, rejim qalsın. Rejim qalmağı nə edirəm mən? Hamısı getməlidir. Hamısı bir nəfər kimi. O bir də arada şayələr yayırlar ki, hakimiyyət Mehriban Əliyeva humanistdir, nə bilim nə. Mehriban Əliyeva Azərbaycanın başına keçə bilsə, onu bilin. Azərbaycan qəbirlərdə rəhmətə getmişlərimizin ruhu belə yanacaq. Bax, bunu bilin. Dörd ələ, iki ayağımızla, iki əlimizla biz dirəşməliyik ki, belə bir hadisə baş verməsin. Mehriban Əliyeva bilirsiniz nədir? Bilirsiniz o nədir? Paşayevlər hakimiyyəti ələ keçirərsə bitərik. Öz adamlarını qoyublar da, mən bilirəm də, Vüqar, amma biz çalışmalıyıq öz adamlarını onların məhv edək də, dəyişək bu söhbətləri elə aparaq ki, İlham Əliyev az da olsa xalqa güvənsin ki, bunun cəzalandırılması ağır olmayacaq və hakimiyyəti dəyişsin. Bax, belədir vəziyyət. Bəli, Qarabağın açarı, Qarabağa gedən yol bu rejimin devrilməsindən keçir, əzizlərim. Orduxan, niyə? Asif Hüseynov, təxribatçısan. Təxribat işlədirsən. Hə, söhbət burada tamam başqa şeydən gedir. Yox, Elşan Bayramov, bu bütləri aşırmağa başlamalıyıq ki, bu hakimiyyət getsin. Biz bu bütləri aşırmağa başlamalıyıq ki, zənciri, kəndiri atıb Şah Pəhləvinin vaxtında, o kitab burada məndə var, bu dəqiqə, bir dəqiqə gözləyin. Bax, bu kitabı oxuyun, sizdən artıq dərəcədə xahiş edirəm. Bax, bu kitabı oxuyun və görün, bütləri necə aşırırdılar. Şah Pəhləvinin, Məhəmməd Pəhləvinin atasının heykəllərini necə kəndirlə gecələr aşırırdılar. Babək adında bir İran vətəndaşı. Bəli, bax, bu kitabı yadınızdan çıxmasın oxumaq. Mən oxumuşam, çox oxumuşam. Burada bax, yazıları da hələ qatlamışam da.
Bax, belədir vəziyyət. Üzr istəyirəm. Bax, bu kitabı oxuyarsınız, görərsiniz. Bütləri aşırmağa başlamaq lazımdır. Freedom Vəliyev. Təşkilatlanmaqla bağlı Azərbaycanda partiyalar var, müxalif partiyalar var və Avropada, Hollandiyada Nahid Cəfərov Oyan Hərəkatının konsullarından biri. O hamını səsləyir təşkilatlanmağa və yollarını göstərir. Xahiş edirəm, əgər doğrudan da təşkilatlanmaq istəyirsinizsə, müraciət edin. Hər hansı bir partiya, Azərbaycanda Nida Vətəndaş Hərəkatı var, AXCP var, Müsavat Partiyası var, bugün bir illiyini qeyd edən Real Partiyası var, yəni Oyan Hərəkatı buradan var, Azərbaycanda da təşkilatlanır. Yəni bu təşkilatlanma ilə bağlı problem yoxdur, heç bir problem yoxdur. Yəni yetərincə bizim dəyərli, ağıllı siyasətçilərimiz var ki, yolunu göstərirlər hər şeyin. Mən tək başına mübarizə aparıram. Mənim mübarizə metodumu hamı bilir artıq. Malatkom bit pastenke, paka ni razvalitsa, ruslar demişkən. Ya budu bit pastenke, ta stena paka ni razvalitsa. V etom kto mne pomozhet, spasibo yemu ogromnoye. Yani mən necə deyərlər, Fərhad kimi külüngümlə o divara o qədər vuracam ki, o divar aşana qədər, o divar çart verənə qədər. Çart verib artıq. Mənə də bu yolda kim kömək edəcəksə, bu külüngü əlində tutub, bu divarı vurub aşıtmaq istəyənlərə təşəkkürümü bildirirəm Azərbaycan xalqı adından. Çünki mən, mənim o divarla heç bir şəxsi qərəzliyim yoxdur. O divar, Əliyevlər, Paşayevlər qurduğu divar Azərbaycan xalqı ilə, Azərbaycan cəmiyyəti ilə, Azərbaycan iqtidarı arasındadır. Və o divarı biz qırmayıncan Azərbaycan azadlığa qovuşmayacaq. Bunu yadınızda saxlayın. Hər hansı bir Azərbaycanlı bunu bilməlidir, anlamalıdır ki, Heydər Əliyev qurduğu divar və o divarın başına qoyduğu əskərlər, o əskərlərdilər ki, Azərbaycan xalqının hər birinin qanını sormağa hazırdılar. Çünki onlar anti-Azərbaycan, anti-hümən, anti-xalq ünsürlərdilər. İlham Əliyevdən tutmuş, Paşayevlərdən tutmuş, Ramil Yusubovdan, Ramiz Mehdiyevdən və başqalarından hamısından tutmuş. Onlar anti-milli ünsürlərdilər. Azərbaycanın qanına susamış Heydər Əliyevin əskərləri. Bax, o divarı biz çalışıb aşırtmalıyıq. Hasanov Amil bərbat görünür. Hasanov Amil qardaşımız yazır ki, oradan Azərbaycan necə görünür? Heç görünmür, inanırsınız. Adamın ürəyi partlayır. Bircə onu eşidirik ki, Azərbaycandan qaça qaçdı. Hamı qaçır. Hara gedir, nəyə gedir, heç bilmir ha. Təki qaçım deyir. İnanırsınız, bu insanın ürəyinə ox kimi girir. Ki, ana vətənimizi durmadan insanlar qaça qaç tərk edir. Təşəkkür edirəm Elşan Bayramov. Düşdüyüm bu yolda, çıxdığım bu yolda, amma görmürəm eyvallah. Deyirsən, yüz minlərlədir. Amma görmürəm o yüz minlərlə. 10 min olsaq, mən ölüm deyirəm, 10 min olsaq İlham Əliyevin kəllə mayallaq eləmişdi Ujey Xəzər dənizində belə üzürdü. Bax, belə İlham Əliyev özdəki spasatelini jiletsiz, elə belə o qara kostyumunda belə batırdı. İnanın mənə. Çox üzr istəyirəm. Mən 10 minlə, 100 minlərlə insan görmürəm bu mübarizədə. Sabina Faracova. Sən də tək eləmişsən. Nəyi tək eləmişəm? Salamlar. Fəryad, vallax müxalifətçilərə sual vermək lazımdır da. Deyirsiniz ki, əgər bu müxalifət xalqı istəyirsə, niyə birləşmirlər? Vallax, mən bilirsiniz ki, nə partiya
üzvüyəm, nə partiyam var, nə təşkilat üzvüyəm, nə təşkilatım var. Heç nəyim yoxdur. Tək başına bu canımla, dostlarla mənim mübarizəmi hörmət edən, sevən dostlarla birlikdə mübarizəmizi aparırıq. Əgər müxalifətçilər oxuyursa, eşidirlərsə, cavab versinlər fəryatlı qardaşımıza ki, əgər bu xalqı sevirlərsə, niyə birləşmirlər, niyə bir-birini qırırlar, deyirlər, yazırlar. Valla, nə bilim, mən bilmirəm. Mən o işlərə qarışmıram. Mənim üçün bir mübarizə var. Mən bu qatara minmişəm, azadlıq meydanına qədər də bu qatarda gedəcəm. Ölümü də o qatardan çıxartsalar, bilin ki, azadlıq meydanında çıxardarlar, inşallah. Bircə dalğa lazımdır, bəli, Elşan Bayramov. Dalğanı da görək də, indi biz də çalxalayırıq da, Xəzər dənizin durmadan pülüyürük ki, görək bu dalğa nə vaxt yaranacaq. Ha. Dostlar, çox artıq dərəcədə sizdən xahiş edirəm. Canlı yayımımızı paylaşın. 200 nəfər baxır, 203 nəfər baxır. Sizdən artıq dərəcədə xahiş edirəm. Canlı yayımımızı paylaşın ki, ölkəmizdə baş verən hadisələrə vicdanlı, şərəfli, ləyaqətli, vətənsevər, xalqsevər vətəndaşlarımız, soydaşlarımız laqeyd yanaşmasınlar. Fərqi yoxdur hardadılar. Xaricdə ya daxildə. Sizdən artıq dərəcədə xahiş edirəm. Paylaşın canlı yayımımızı. Paylaşın, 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 paylaşın. Mən demirəm ki, bunu nə isə eləyin. Mənə bundan heç bir gəlir gəlmir. Mənim məqsədim bu 10 ildir mübarizəm onu göstərib ki, şiddətli mübarizə apardığım onu göstərib ki, mən şəffaf və təmiz bu rejimə qarşı mübarizə aparıram. Mənafe güdənə də lənət, nə bilim, şəxsi bir prinsipi güdənə də lənət, məmur kreslosuna göz tikənə də lənət öz payına, hər hansı bir mənafe güdənin özünə lənət. Mən mübarizəmi aparıram, aparacam da sübut da edəcəm bunu. Yəni, bu yolda öldü var, döndü yoxdur. Orduxan, sən dövlət başçısını olsan, Qarabağ məsələsini necə həll edərsən? Elçin Əliyev, çox gözəl sualdır. Mən dövlət başçısı heç vaxt olmayacam. Dövlət başçısı olmaq fikrimdə də yoxdur. Azərbaycanda məmur olmaq fikrimdə də yoxdur. Yəni, inşallah bu rejim devriləcəksə, mən bunu sübut edəcəm. Əgər bu rejim devriləcəksə, Azərbaycanı parlament respublikası üsulu ilə idarə edəcək bir hakimiyyət yaranacaqsa, hökumətimiz yaranacaqsa, Azərbaycan xalqını sevən şəxslər, şərəfli, ləyaqətli vətəndaşlarımız gəlib Azərbaycanı idarə edəcəklərsə, inanın ki, bir güllə atılmadan belə Qarabağı ermənilər qaytaracaq, Şuşanı da, Kəlbəcəri də. Hamısı ermənilərin də qarnı acdı, ermənilər də çörək yemək istəyirlər, bunu bilin. Və onlar da istəmirlər ki, onların övladları ölsün, Qarabağ heç ermənilərə lazım deyil, bunu bilin. Bunun qarşısını almaq istəyir ancaq bu Əliyevlər, Paşayevlər rejimi. Çünki bilirlər ki, Qarabağın xilası bunlara sərf eləmir. Çünki Qarabağın getməsində cinayətlər üzə çıxacaq və bu cinayətlərin başında da Heydər Əliyev və onun bugün hakimiyyətdə düzqoş qoyub getdiyi kriminal şəxslər, Nəcməddin Sadıqov, nə bilim kimlər, Ramiz Mehdiyev, hamısı, Ramil Yusubov, bunlar hamısı Qarabağı satanlardılar. Ona görə də bunlar hakimiyyətdə olduqca Qarabağ bizə qayıtmayacaq, bax bu qədər. Dostlar, təşəkkür edirəm, sizi çox saxladım canlı yayımda, üzürlü sayın. Xahiş edirəm, vətənimizin taleyinə laqeyd qalmayın, canlı yayımımızı çoxlu-çoxlu paylaşın, hər kəs görsün, bilsin. Şərh yazanlara təşəkkür edirəm və durmadan sosial şəbəkələrdə Elina Hacıyeva qızımızın ölümünə səbəbkar olmuş şəxslərin cəzasına çatmasını tələb etməliyik. Azərbaycanda belə bir qurum varsa tələb ediləsi. Bir dənə prezident var, yenə pencəyini salıb çiyininə gələcək, hər şeyi götürəcək nəzarətə. Batdıq da. Çox sağ olun, öpürəm, bağrıma basıram.